Son günlər 3 saylı şəhər klinik xəstəxanasında baş verən dəyişikliklər sözün həqiqi mənasında böyük narazılıqlar yaradıb. Nəzərinizə çatdırıq ki, xəstəxananın keçmiş baş həkimi Fikrət Zeynalov yaş həddi ilə əlaqədar təqaüdə göndərilib. Yeni təyinata əsasən xəstəxanaya Nürəngiz Bəşirova direktor gətirilib. Təbii ki, iş olan yerdə nöqsan qaçılmazdı. Lakin nöqsanları əldə bayraq edib ondan istifadə etmək isə həm peşəyə, həm də həmkarlara qarşı ən böyük ədalətsizlikdir. Bir müddət keçdikdən sonra Nürəngiz Bəşirova 3 saylı şəhər klinik xəstəxanasında özünə məxsus formada ciddi nöqsanları araşdırmağa başladı. Əslində, hədəf xəstəxanada nöqsanları aradan qaldırmaq deyildi. Fikrət Zeynalovu yuxarı dairələrə arzu olunmaz şəxs kimi təqdim etmək idi. Güya direktor təyin olunduqdan sonra korrupsiya hallarını araşdırıb, sübut kimi özündə saxlayır. Bunlardan əlavə ayrılan vəsaitləri Fikrət Zeynalov tərəfindən mənimsənildiyini söyləməkdən çəkinmir. Nürəngiz Bəşirovanın diqqətinə çatdırmaq istərdi ki, Fikrət Zeynalov bütün varlığı ilə səhiyyə sistemində şərəflə xidmət edib. Kifayət qədər əsaslı sübutlar var və lazım orqanlar da buna nəzarət edir. Maraqlı məqam ondan ibarətdir ki, Nürəngiz Bəşirova hər yerdə məni bura təbib deyil, Mehriban xanım Əliyeva göndərib söylədiyi ifadə biraz düşündürücüdür. Növbəti sujetimizdə 3 saylı şəhər klinik xəstəxanasına yeni təyin olunan direktor Nürəngiz Bəşirova haqqında daha geniş bilgilər əldə edəcəksiniz. Bizi izləməyə davam edin deyə Dossier.org saytında yayımlanan məlumatda qeyd olunur. Səsləndirilən iddialarla bağlı bütün maraqlı tərəflərin mövqeyini işıqlandırmağa hazırıq.